Herkese salam dostlar, kanalıma hoş geldiniz. Her birinizi hoş gördük kanalımda. Dostlar, bugün sizlere bu videomda hem yeni gelen sürümüze katılan lal ördəkləri göstermek istəyirəm. İlk önce onu deyim, gülməyin lal ördəkləri, bilirəm zəifdir, hekayəsini danışacağım. Daha sonra da sizlere lal ördəklərdə damazlıq seçimi necə olmalıdır, onu danışacağım. Bir də 3 dənə ördəyimiz itirmişik, onun haqqında da məlumat verəcəm. Əslində bu videonu bir səhərdə çəkmişəm. Sadəcə o xoşuma gəlmədi, elə də ona görə bu videonu təkrar axşamüstü yenə axşam yemlənməsində yenə çəkmək istədim. Dostlar, ilk öncə başlayayım sürümüzə yeni qatılan lal ördəklərdən. Dostlar, güya bu erkək ördəkdir, o da dişi ördəkdir. Güya dediyim həqiqətən elədir. Sadəcə bu cür zəif və cılız ördəyi mən niyə sürümə qatmışam, onu sizə bəhs edəcəyəm. Sizlərə əvvəlcədən demişdim ki, əmimgilə canlı yayımlarda filan, hətta bəlkə videoların bəzisində də demişdim ki, əmimgilə mən o vaxtı saxladığım ördəklərdən vermişdim və həmin ördəklərdən mənə verməklərini istəmişdim. Demişdim ki, verərsiniz, mən sizə əvəzində bunlardan veririm, kəsib yeyərsiniz də, fərqi nədir, siz zaten kəsirsiniz. Onsuz biri 20 dənə, 30 dənə idi, onlar özləri üçün kəsib yemək üçün saxlayırdılar. Amma mən təəssüflər olsun ki, onlara çox gez-gez getdiyim və çünki getdiyimdə də axşam getdiyim üçün onların ördəklərinə yem vermədiyini bilmirdim. Mən elə bilirdim ki, yem verirlərdi, normal hər kəs necə saxlayır elə. Sən demə, onlar ördəklərinə yem vermirmiş, ona görə də ördəkləri bu vəziyyətdədir. Bu ördəklər 4 ay yarımlıq filandır, 5 ayına az qalıb, bəlkə də 5 aylıqdır mənə dediklərinə görə. Amma zəifliklərini görürsünüz uşaqlar. O mənim dişi ördəyimdir. Bu da o 2 ay yarımlıq, 3 aylıq dişi ördəkdir. Bu da 5 aylıq erkək ördəkdir. Onunla onun arasında elə böyük bir fərq yoxdur. Yəni çox zəifdir. Dişi ördəkdir, həmçinin zəifdir. Yəni bunu artıq onlara demişdim ki, mənə verərsiniz. Atamgildə onlara getmişdilər axşam. Dedim, ördəklər gələndə gətirərsiniz. Gətirdilər ördəklər, təəssüflər olsun ki, gördüm belə bu cür zəif. Edəcək bir şey yoxdur. Yəni bundan damazlı çıxarmı? Yəni %1 ehtimal bəlkə damazlıq olar, amma bundan inanmıram damazlıq olar. Dişidən də yenə həmçinin damazlığa yarıyası deyil, əslində çox cırdı. Mən elə cır ördəklər saxlamıram, amma bəlkə dişi biraz kökələr, ətləşər və biraz da heç olmasa böyüyərsə, cır da olsa dişini saxlayaram. Çünki uşaqlar, kənddə əvvəl aldığım insanlardan da, başqa yəni güvəndiyim lal ördək saxladığım bildiyim insanlardan soruşdum. Ya ağ lal ördəkləri yoxdur, ya da ki lal ördəkləri ümumiyyətlə damazlığın kəsiblər də, yəni artıq saxlamırlar. Ona görə təəssüflər olsun ki, mən də güvəndiyim, bildiyim insanlardan almaq istəyirəm. Niyə? Bunu da az öncə damazlıq seçimində diqqət etməniz gerəkən şeyləri deyəndə zaten özünüz anlayacaqsınız ki, niyə tanıdığım, bildiyim insanlardan almaq istəyirəm. Bazardan da niyə almıram? Çünki bu dəqiqələrdə bizim kənddə, bizim rayonda ümumiyyətlə xəstəlik çoxdur. Bazardan aldığım heyvan özü xəstə olmasa belə, bazara gətirən xəstə heyvanlardan mikrofilan gətirib toyuğuma, cücəmə, ördəklərimə sala bilər. Bunun üçün bazardan heyvan almağa düşünmürəm. Əslində görüntüləri inanın ki, çox yaxşıdır. Mən ağ lal ördəkləri dəhşət dərəcədə sevirəm. Həm təmizlənməsi uşaqlar rahat olur, həm də ki, görünüş baxımından da bilirsiniz, mən əvvəllər də saxlamışdım. Hətta kanalımda shorts videolar da var köhnə ördəklərimdən. İstəsəz keçib baxa bilərsiniz. Yəni qısa videolar da var. Amma indi 100% ki, bu illəri 100% bazardan da olmuş olsa artıq bir dənə erkək ağ lal ördəyi mütləq şəkildə tapacağam. Çünki damazlıq saxladığım iri ördəyim də uşaqlar itdi. 5 kilo 500 qram o gün yayında da dediyim ördəyim 2 dişi ilə bərabər itdi. Yəni bu dişinin tayları ilə bərabər ən böyük ördəklərimlə macar cinsi, sırf macar cinsi, tam olaraq təmiz qan macar cinsi olan ördəklərim itdilər, təəssüflər olsun ki. Yəni gecə evə gəlmədilər. Bilmirəm indi uşaqlar. Çaqqal türkü tutdu desəm, bunlar bilirsiniz ki, ev quşlarının arasında ən sürətli şəkildə uçan, yəni ən sürətli şəkildə deməyim, ən yaxşı uçmağı bacaran heyvanlardır. Yəni çaqqal türkü cumsa bunun uzaqbaşı birini tuta bilər, maksimum ikisini tutdu deyək. Biri ən azından uçub qaçıb və geri qaydardı. Bu ördəklər bilirsiniz ki, insandan hürkmürlər. Yəni təbii ki, heç kimi günahkar bilə bilmərəm, amma gölümüzün bir tərəfindəki insanlar çox gözəl insanlar olarkən, digər tərəfində yaşayan 2-3 ailə var ki, onlar sırf yəni tanınır da, yəni gölün qırağında yaşayan insanların ördəyi qazı nə vaxt itibsə onların qapısından çıxıb ya da ki onların tutduğunu öyrənmişik. Yəni bildiyin, yəni heç kimi günahkar bilə bilmərəm, amma bildiyin yəni sırf oğrudular da, yəni o barədə oğrudular. Onun üçün bu ördəklərim də mən o tərəflərə gedirdi. Zaten bilirdim, amma qırağa çıxmırdılar. İndi amma qırağa çıxıblar ördəklərim ki, ördəklərimi axtara gedəndə gördüm ki, bunlar da artıq qıraqlara çıxmağa başlayıblar. Yəni göldə üzürdülər, amma qonşuların qapısına yaxın qıraq tərəflərə, yəni quruya çıxmırdılar.
Yəqin ki, çıxıblar. Bu ördəgim və ana ördəyim də o qrupla bərabər gəzirdi. Onlar heç vaxt bir-birindən ayrılmırdılar. Yəqin ki, çıxıblar ya tutublar, bunlar da qaçıblar. Çünki deyirəm, çaqqal tülkü tutsa ən azından biri uçub, qaçıb qapıya gələrdi. Yəni ola bilməzdi ki, onun üçündə eyni anda tutsunlar. Hansı şəkildə ola bilər? Onu da gərək ya çaqqal ya tülkü sürü şəklində hücum eləsin ki, bunun üçün də tutsunlar. Bu da çox nadir ehtimaldır. Çünki burada o qədər sürü şəklində çaqqal tülkü də yoxdur. Yəni nəysə artıq etdi də, yəni 3 gündə artıq yoxdur. Bütün hər kəsdən də soraq elədi. Yəni görən var idisə görmədim dedi, tutan var idisə də tutmamışam dedi. Yəni heç kim bir şey demədi də qısacası. Heç kim görməyib, heç kim də tutmayıb. Yəni heç kimin həyətində deyil bildiyimiz qədərilə. Çünki gölün qırağındakı bütün qonşulardan, onların qonşularından, yəni həyətdən həyətə keçə biləcəyi insanlardan belə soruşmuşuq. Yəni heç kim gördüyünü demir. Yəni ona görə də artıq bilmirəm, kimsə tutdu mu, yoxsa itdi mi, nə olsa çaqqal mı yedi, tülkü mü yedi, qısacası nə olduğunu bilmirəm, amma təəssüf olsun ki, itdi və bu dişimiz qalıb. Yəqin ki, onun əvəzinə, erkək əvəzinə bu erkəyi saxlayacağam, çünki növbəti namizəd bu daha yaxşı görünür. İndi isə keçir uşaqlar, ördəklərdə damazlıq seçimi necə etmək lazımdır. İlk öncə erkəklərdən başlayaq uşaqlar. Baxın, məsələn, bu da erkəkdir. Bu da erkəkdir. Eyni tarixlərdə çıxan, yəni aralarında heç bir fərq yoxdur. Amma onun uzunluğuna, enliliyinə baxın, onun uzunluğuna, enliliyinə baxın. Məsələn, damazlıq seçimində saxlamaq lazım olan erkək budur. İpilus həmin o da. Baxın, o da erkəkdir, bu da erkəkdir. Və yaxud da ki, o da erkəkdir, o da erkəkdir. Baxın, hansını saxlamaq lazımdır? Bunu saxlamaq lazımdır. İri, çalışın iriləri saxlayın. Yəni, bəzən insanlar var, məsələn, bizim qonşumuz da var, həmişə hündüşkalarının irilərini kəsir, axıra ən cırları qalanları götürür damazlıq saxlayır. Seçir həmişə irilərini kəsir, axıra cırlar qalır damazlıq. Yəni, bu heç də qətiyyən doğru deyil. Nə bacarsızsa, ilk öncə, yəni birinci damazlıq seçirəm, nəyə diqqət eləməliyəm? Heyvanın iriliyinə, heyvanın quruluşunun yaxşı olmağına, ayağı əyri olmasın, qənədi sınıq olmasın, necə deyimi, bir problemi olmamağına da, məsələn deyirəm, belə Loridə başa salsam, qurban kəsəndə heyvan nəyinə baxırlar, heç bir problemi yoxdur, hə, yoxdur, bunu kəsmək olar. Sırf bunlarda eyni şəkildə heyvan heç bir problemi olmasın, cır heyvan saxlamayın. Başqa nələrə diqqət edin. Dişilərdə də yenə həmçinin uşaqlar, dişilərdə də heç bir fərq yoxdur. Məsələn, baxın sizə göstərim də birinin hansını örnək verim. Məsələn deyirəm, baxın, o da məsələn dişi ördəkdir. O da dişi ördəkdir. Onun arasındakı böyrüyə baxın. Demək hansını saxlamaq lazımdır, onu saxlamaq lazımdır. Eyni şəkildə baxın. Bax bu ördəyi görürsüz. Bu ördək biraz uzundur. Bu ördək isə görürsüz, bax yumrudur, yaxşıdır. Uzunluğun bu dişi ördəklərdə elə də önəmi yoxdur. Görürsüz, daha bədənlidir, daha canlıdır. İpilus onun qabağındakı ördəyə baxın, ona baxın. O ondan daha canlıdır. Beləcə saxlayacağınız heyvanlar arasında seçin həmişə daim ən irilərini saxlayın. Əlavə olaraq nəyə diqqət etməlisiniz? Dedim də o əyriliyinə, ayağı əyridir, burnu əyridir, ağzı əyridir. Bu şeylərə 100% ki diqqət edin. Başqa nəyinə diqqət etməlisiniz? Əgər heyvan öz heyvanınızsa, balacalıqdan sağlam olmasına fikir verin. Məsələn, sizə bir hekayə danışım. Bu başqa videolarımda da danışmışam, amma damazlıq seçimində bu əsl vaxtıdır bunu danışmağın. Demək uşaqlar, biz kənddən tanıdığımız insandan ördək aldıq, lal ördək istəyirdi. Daha doğrusu mən Bakıda idim, atam gil aldılar. Adam deyib ki, bu 20 dənə ördəyim idi, öldü, cəmi 3 dənə qalıb. Bir erkək, 2 dişi. Erkək dedi damazlığa yaramır, çünki xoruzluq eləyə bilmir bu ördəklər. Çünki biz biraz gec almışdıq, artıq ördəklər cütləşirdi, yumurtamağa hazırlaşırdı. Erkək o adam bizə dedi ki, saxlama. Amma dişilər dedi, saxlaya bilərsən, dişilərdə bir problem yoxdur. Gətirdilər, atamgil saxladılar. Eyni şəkildə baxın, ördəkdə ondan başqa da bir dənə macar cinsi ördəyim vardı, təmiz qan. Onlarla bərabər bu ördək qaldı. O 2 dənə aldığımız ördək deməli 25 biri yumurtadı, 23 biri yumurtadı ilk dəfə. Cəmi onların yumurtalarından 10 bala çıxdı. Bu isə 14 yumurtadı, balasının hamısını çıxartdı. Demək ki, yəni erkək ördəkdə problem yoxdur. Çünki olsa bu da bala çıxartmazdı. Problem nədir? Dişi ördəklərdədir. Dedik, indi erkək ördəklə yaxşı cütləşmədi, o oldu, bu oldu. Mənim o erkək ördəyim o sırada öldü. Macar cinsi saxladım, erkək ördəyim. Mən getdim əmimgildən dişi erkək ördək gətirdim, onların erkək ördəyini, onların ördəkləri qırt yatmışdı. Gətirdim yenə həmçinin uşaqlar. Onun bütün yumurtaları dolu çıxdı. O ördəklər yenə həmçinin 18-16 yumurtadı. Biri 18, biri 16. Yenə onun yumurtalarından cəmi 8 dənə bala çıxdı. Bu nə deməkdir? Demək ki, balaca vaxtda bu ördəklər xəstəlik keçirdib, qızdırmalı xəstəlik, yəni hansısa bir xəstəlik bunların toxumluğun, yumurtalıq barədə onları zay edib ki, ördəklərin yumurtalarının toxumlarında problem yaranır. Yəni
toxumlu çıxmır, necə deyim, bala çıxmır yumurtalarından. Ona görə deyirəm ki, özünüz saxladığınız heyvanlardan, məsələn deyirəm, ördəyinizin biri balaca vaxt xəstələnib, dərman vermisiniz, filan vermisiniz, sağalıb. Onu çalışın damazda saxlamayın. Çünki belə bir problemlər olmaya da bilər, ha, problem. Amma belə problemlər yaşaya da bilərsiniz. Onun üçün dediyim kimi tamamilə sağlam heyvanlarınızı saxlayın. Əgər özünüz saxlamısınızsa, yox gedib siz damazlıq alacaqsınızsa, başqa birindən alacaqsınızsa da yenə tanıdığınız, bildiyiniz adamlardan almağınız daha önəmlidir. Yox, tanıdığınız, bildiyiniz adamdan yoxdur, ala bilmirsiniz, məcbursunuz tanımadığınız yer adamdan almağa. O zaman yenə baxın ki, cır deyirəm, ördəyin iri olsun. Ya ördəkdən gedir söhbət. Ördək iri olsun, tüklərinə baxın, hamar olsun, tükləri biz olmasın. Məsələn, ördəkləri görürsüz, bax tükləri hamar da, məsələn bunların o da tük dəyişmə dövründədir filan deyə biraz tiftik kimi görünür. Baxın, tükləri hamar olsun. Görəcəksiniz, əgər yaxşı baxılmayıbsa, ördəyin tükləri biraz tiftik kimidir. Sonra pipiyinin qırmızılığına, yəni bunların da pipiyi vardı. Pipiyi dedim, indi bunların burnunun uzu tərəflərində qırmızı ət kimi yaranır da. Onun qırmızılığına baxın, məsələn, erkək ördəkdə. Heyvan iriliyinə baxın, cır heyvan almayın. Heyvan köklüyünə, arıqlığına baxın. Yəni yem arığı da ola bilər, ha, amma genəldə xəstəlik keçirmiş və yaxud da ki, canında hər hansı bir xəstəlik olan heyvanları biraz arıq olur. Kök heyvanlarsa, əgər kökdürsə heyvan, demək ki, bu heyvan sağlamdır. Yəni demək olar ki, yəni tam olaraq əmin ola bilmərik, ha, amma müəyyən qədər ən azından bunlara fikir vermək lazımdır. Tanımadığınız, bilmədiyiniz adamdan alırsınızsa. Tanıdığınız, bildiyiniz adamdan alırsınızsa, sırf damazlığı aldığınızı deyin. Yəni bir xəstəlik keçirməyiblər, tam sağlam heyvandır, hansı daha aktivdir, erkəklərdən onu götürün. Belə şeylərə mütləq şəkildə diqqət etmək lazımdır. Bunu sualda vermişdilər deyə mən çəkdim. Əlavə olaraq da uşaqlar mənə sual vermişdilər ki, bəs ördəklərin qırt yatma dönəmi. Bunu mən əvvəlki videolarımda demişdim, amma təkrar sizə yenə izah edim. Dostlar, bunlar 40 gün qırt yatırlar, amma 40 gün tam çəkmir də. 36-37-ci gün bunlar çıxardılar artıq. Bəzən maksimum 38 günə qədər uzana bilər. Əlavə olaraq da mənə sual verən olmuşdular ki, keçənki videomda demişəm, səhv başa düşüblər. Elə başa düşüblər ki, mən demişəm ki, məsələn, ördək ildə 16-18 dənə, 25 dənə yumurta yumurtayır. Xeyr, mən bir partiya demişəm. Məsələn, orada izah eləmişəm ki, ördəyi anasının yanına, yəni balasını yatdı, qırt yatdı, çıxartdı, verdiniz, 2 dəfə qırt düşəcək. 2 dəfə qırt düşəcəksə, məsələn, ortalama demişəm ki, 14, 16, 18 yumurta arası 25 yumurtaya qədər verə bilər. Hər partiya, yəni ildə yox. Neçə dəfə yumurtlayacaqsa, hərəsində o qədər yumurta verib qırt düşəcək. Əgər demişəmsə də ki, əgər qırt yatırmasanız, yumurtanı altından götürsünüz, 4-5 partiya ördəkləriniz qırt düşüb bala çıxarda bilər. Bunu da izah edib sizlərə demək istədim. Beləcə dostlar, bunlar yeyirlər. Ümid edirəm ki, sizə izah edə bilmişəm. Yenə də bunları göstərim. Yeni aldığımız lal ördəkləri. Dediyim kimi uşaqlar, bundan erkəkdən mənə 99% damazlıq olan deyil. Dişidən də bir 50% ola da bilər, olmaya da bilər. Bunu gələcək göstərəcək. Erkək mütləq şəkildə bir dənə erkək alacağım. Əgər bu uyğun olmasa, yəni damazlığa yararlı olmasa, yəqin ki, heç olmasa bir dişi də alacağım. Amma biraz özüm tutsa, cır da olsa, dişini məcburən də olsa saxlamalı olacağım. Belə dostlar, sağ olun, salamat qalın. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın. Dediyim kimi, səhər çəkdiyim video o qədər də xoşuma gəlmədiyi üçün axşam da sizə çəkirəm. Bu axşam sizə çatdıra bilməyəcəm bu videonu. Bugün ayın 28-idir. Yəqin ki, 29-u axşam saat 19:00-da bu video sizlərlə olacaq. Bəyənib, paylaşmağı, yorum yazmağı da unutmayın. Sağ olun, salamat qalın.